Xətai rayonunun Xudu Məmmədov küçəsində yol təmir işləri davam etdirilir. Uzunluğu 2100 metr təşkil edən yolun asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb. Mövcud piyada səkiləri bərpa olunub. Zəruri yerlərdə yeniləri inşa edilib. Asfaltlama işleri bitdikdən sonra Xudu Məmmədov küçəsi zəruri yol nişanları, üfiqi nişanlama xətləri və piyada zolaqları ilə təmin olunaraq müasir görkəmdə vətəndaşların istifadəsinə veriləcək. Cari ildə Xətai rayonu üzrə təmir ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Qeyd edim ki, Prezident İlham Əliyevin sərəncam və tapşırıqları əsasında agentliyimiz tərəfindən Xətai rayonu ərazisində 2019-cu ildə 17,7 kilometr uzunluğunda olan 14, 2020-ci ildə isə 23,8 kilometr uzunluğuna malik 18 adda küçə və yolda geniş miqyaslı təmir tikinti işləri aparılıb. Xudu Məmmədov küçəsində işlərin qısa müddətdə yekunlaşdırılması üçün əraziyə lazımı sayda canlı qüvvə və texnika cəlb edilib.